Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bugün may ayının 25-i 2024-cü il. Buyurun, baxın, iki baş yanı balalı inək satılır. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inək mal sahibinin dediyinə görə ikinci qarına doğub, təzə doğub, erkək balalıdır. Südü səhər axşam 15-16 litr, qiyməti 2800 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Kim almaq istəyirsə getsin, baxsın, saxsın, yoxlasın, alsın. Buyurun, baxın əziz qardaşlar. Əziz qardaşlar, bu inəkdə mal sahibinin dediyinə görə 3-cü qarına doğub, dişi balalıdır, təzə doğub. Südü səhər axşam 14-15 litr, qiyməti 2700 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Ünvan Cəlləbat rayonu. Real alıcılar buyursun, əlaqə saxlasın. Kim almaq istəyirsə getsin, baxsın, saxsın, yoxlasın, alsın. Buyurun, baxın əziz qardaşlar. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın ki, satılan mallardan xəbərdar ola biləsiniz. Baxdığınız üçün hər birinizə təşəkkür edirəm. Kim almaq istəyirsə ayın tarixi ilə olan satılan malları zəng eləyəndə desin.